Ev yanaraq yararsız hala düşdü. Yanğın zamanı həyatını itirdi. Fərdi yaşayış evi yanaraq kül oldu kimi xəbərlər eşidirik hər gün. Heç şübhəsiz ki, bədbəxt hadisələrin ən qorxulu tərəflərindən biri insan həyatına son qoymasıdır. Təcrübə göstərir ki, ən böyük təhlükə baş verən hadisənin özü yox. Onun yaratdığı xofdur. İnsanların qorxudan nə etdiyini bilməməsi bəzən onlara həyatı bahasına başa gəlir. Bəs yaranan hər hansı bir hadisə zamanı nə etməliyik? Necə davranmalıyıq ki, həyatda qalma şanslarımızı artıraq? Bu sualların cavablarını izləyəcəyik. Baş verən bədbəxt hadisə zamanı insanların necə davranması barədə az biliklərə malik olması fövqəladə vəziyyətlərdə xilas olmaq riskini minimuma endirir və bu halda situasiyadan çıxış yolunun düzgün şəkildə seçilməməsi vəziyyəti daha da gərginləşdirir. Nəticədə ehtiyatsızlıq ucbatından həyatını itirənlər də kifayət qədərdir. Əvvəlcə zərər çəkmiş şəxs həmin hadisə yerindən uzaqlaşdırılır. Onun hadisə yerinə uzaqlaşdıqdan sonra əgər əynində hər hansı bir paltarlar varsa da, həmin paltarlar dərhal onun bədən nəfəs alması üçün əynindən çıxardılır. Ehtiyac varsa suyunu nəfəs verilir. Və bütün bu proseslərlə paralel olaraq da həkimə, yəni yüzüş xidmətinə zəhv vurmaq lazımdır. Bir mənalı olaraq vanna otaqlarına qızdırıcı cihazların quraşdırılması qadağandır. İkinci bir tərəfdən, əgər vanna otağında hər hansı bir ev sakini huşsuz vəziyyətdə öz aşkar edilərsə, tez onu həmən yerdən uzaqlaşdırmalıdır, əynində olan paltarını çıxartmalıdır, 103 sayılı xidmətə məlumat verməlidir və onu suyunu nəfəsdən həkim briqadası gəlinə qədər çalışıb həyata qaytarmaq lazımdır. Məsələ ilə bağlı üz tutduq Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinə. İdarə rəsmisinin sözlərinə görə, hər bir mənzil üçün layihə əsasında yerində nəzərdə tutulduğu halda vətəndaş bir də görürsünüz qanunsuz olaraq öz başına mənzili təmir edən zaman onun içərisində onun yerini dəyişdirir. Köhnə yaşayış binalarında hamamların qapısı çölə açılmaq şərti ilə onların deməli aşağı hissələrində havanın daxil olması üçün 15-20 mm deməli hava keçməsi üçün müəyyən yerlər var. Həmin hissələrin bütünləşməsi, yəni qapının tamamilə plastik qapı ilə əvəz edilməsi və həmin hissələrin nəzərə alınmaması belə demək hamam otağında oksigenlə qazın yanması arasında tərs mütənasiblik yaranması, oksigen çatışmamazlığı qazın vaxtında yanmamasına və orada dəm qazının əmələ gəlməsinə səbəb olur və bu dəm qazı eyni zamanda hamamın da kip bağlanması, ora oksigenin kifayət qədər daxil olmaması belə bədbəxt hadisələrin yəni yaranmasına səbəb olur. Mütəxəssislər deyir ki, qaz cihazlarından təlimatı uyğun düzgün istifadə edilməməsi səbəbindən insan itkisi və xəsarət alma ilə nəticələnən partlayış, yanğın, zəhərlənmə kimi bədbəxt hadisələrin baş verməsi də qaçılmazdır. Bəs görəsən, yanğınla üzləşmiş adam nə etməlidir? Birinci 112 xidmətinə, 101 xidmətinə məlumat verməlidir və ünvanı dəqiq göstərməlidir və evdə yaşayışçı insan varsa da başlayıb, yanğın avtomobilləri gəlinə qədər həmin insanları xilas etməklə məşğul olmalıdır. Yanğınların söndürülməsi ilə bağlı ölkədə mən deyərdim ki, texnika ilə təchiz edilməsi, vertolyotlarla təchiz edilməsi, şəxsi heyətdən yanğınların qarşısını vaxtında çatıb, vaxtından əvvəl söndürülməsi üçün bütün addımlar atılıb, bütün hərəkətlər olunur və vaxtı-vaxtında baş vermiş yanğın hadisələrinin söndürülməsinə nail olurlar. Vətəndaşların diqqətinə. Biz onu çatdırmalıyıq ki, vətəndaş birinci deməli, mənzili üçün sertifikatı olan qızdırıcılar almalıdırlar, onlardan istifadə eləməlidirlər. Biz ümumiyyətlə onları ildə iki dəfə yoxluyuruq, müraciət eləməlidirlər, onlar təmizlənib salınmalıdır. Əgər bunların hamısı təmin olunsa, vətəndaş öz mənzilində rahat yaşaya bilər, heç bir yəni, təhlükəsi nöqteyizdən heç bir problem çıxa bilməz. Öz yaşadıqları mənzillərini izbaris qaydada sığorta etdirsinlər. Evlərini tərk edərkən qazı, ışığı söndürməyi unutmasınlar. Evlərində qaz cihazlarına müdaxilələr etməsinlər. Hər kəs qazdan istifadə qaydalarına, qaz təsərrüfatı da nəzərdə tutulmuş norma və qaydalara uyğun qazdan istifadə edərsə, biz bu qazdan təhlükəsiz istifadə olmağını halını sıfıra bərabər edərik. Yəni, bu qaz cihazları evlərdə quraşdırılarkən, qaz xətləri çəkilərkən, mütləq biz yerli qaz mütəxəssislərinin, qaz istismar idarələrinin mütəxəssislərinin fikirlərini bilməliyik, onların məsləhətlərini işitməliyik, sonradan biz bu işləri görməliyik.
Baş verə biləcək hər hansı bir hadisə zamanı soyuqqanlı olmaq üçün bu davranış qaydalarını əvvəlcədən mənimsəmək lazımdır. Bu zaman biz psixoloji cəhətdən də hazırlıqlı olmuş olarıq. Fidan Muradlı, Ramil İmranoğlu, Gəncə.